Bilikli adlı şagirdlərin şəxsi inkişaf platformasının əziz üzvləri, əziz dostlar, hər birinizi növbəti ustad dərsində xoş gördük. Bugün bizim maraqlı bir qonağımız var. Deməli, natiqlik və ünsiyyət bacarıqları üzrə təlimçi Zahur Cahangirov müəllim bizim qonağımızdır. Zahur müəllim ballı söhbət barəsində danışacaq və bizim də bir ballı söhbət edəcək. Əslində, gəlin elə bu baldan yola çıxaq. Bir məsələyə aydınlıq gətirək. Niyə biz bal ideyasının üzərində dayanmışıq? Daha əvvəlki çıxışlarımızda qeyd etdiyimiz kimi bizim ideyamız arı pətəyi üzərində qurulub. Çünki arı öz zəhmətsevərliyi və faydalığı ilə hər birimizə nümunədir və biz də bu məqsədlə şanlı vətənimizin şanı olaq deyirik. Və bu prosesi dəstəklədiyi üçün Zahir müəllimə öz təşəkkürümüzü bildiririk. Eyni zamanda həm də sizi təbrik edirik ki, zamanınızı ayırıb öz şəxsi inkişafınızı dəstəkləyirsiniz. Buyurun Zahir müəllim, söz sizindir. Bir daha təşəkkür edirik sizə. Əla, təşəkkür edirəm, minnətdaram. Açığı, mən həqiqətən də bu sahəni çox sevirəm. Nəyə görə? Çünki hal-hazırda baxıram, bir neçə gündür, yəni müəyyən yerlərdən, çünki mən özüm Azərbaycanda olmadığım üçün bir neçə gündür müxtəlif yerlərdən dəvətlər gəlir və demək olar ki, öz yaxınlarıma, qohumlarıma vaxt ayıra bilmirəm. Çox maraqlı tərəfi budur. Amma mənim yaxınlarım həqiqətən də izləyicilər, dinləyicilər və daim dəyər verən insanlardır. Və ümid edirəm ki, bugün... İstəyirəm, elə istəyirsiniz bu məqamda bir məsələni xatırladım. Bu görüş, deməli dostlar, bizim deməli, şagirdlərin şəxsi inkişaf platformasının aparıcı heyəti var və şagirdlərin şəxsi inkişaf platforması aparıcı heyət tərəfindən idarə olunur. Aparıcı heyətdə 16-ya yaxın məktəbli yer alır. Bu məktəblilər öz idarə etmə bacarıqları ilə seçiliblər. 300-ə yaxın müraciət arasından biz 16 nəfər seçmişik. Və bu görüşün təşəbbüskarı da elə aparıcı heyətdir və aparıcı heyətin üzvü Zəhra Əsgərlidir. Biz aparıcı heyətə də öz təşəkkürümüzü bildiririk. Siz isə Zəhra xanımın da deyəsən iştirakçılara bir sözü var. O da salamlasın və daha sonra davam edək. Üzürlü sayın. Buyurun, buyurun. Salam dostlar, ilk öncə salam dostlar, mən də ilk öncə hər birinizi salamlayıram. İdarə heyətimizin üzvü olaraq hər kəsi salamlayıram. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Açıq bir nüansı xüsusilə qeyd etmək istəyirəm ki, heç vaxt düşünməzdim ki, bu platformanın təliminə bir gün idari heyətin üzvü olaraq gələcəm, yəni Zoom dərslərinə, ustad dərslərinə qoşulacam. Mən bunu deməkdən əsas məqsədim isə odur ki, yəni əsas qarşımıza məqsəd qoymaq və istəməkdir. Bugün istəyərək bura qoşulan hər kəsi ilk öncə təbrik etmək istəyirəm. Deməli, dostlar, bildiyimiz kimi birlikli komandasının əsas məqsədi bizi bir araya toplayıb, bizə fayda verməkdir. Bunun üçün isə, deməli, hər birimiz bu gün buradayıq. İndi isə mən idarə heyətinin üzvü olaraq hər kəsi birlikliyini aktiv izləməyə, sosial media hesablarınızda aktiviyyət, təklif ideyalarınızı irəli sürməyə çağırıram. Gəlin, şanlı vətənimizin şanlı olmaq yolunda birgə atılmaya. Çox sağ olun, Zəfər bəy. Buyurun, siz sağ olun. Buyurun, Zəhra xanım. Zəhra xanım, təşəkkür edirəm mən də. Həqiqətən, mənə dəvəti Zəhra xanım göndərmişdi. Və Zəhra xanım hardan tanıyırıq? Zəhra xanım yay aylarında, mənim kitabım çıxan vaxtlarında mənə yazmışdı. Və kitabı almaq adı ilə sonradan bir tanışdığımız formalaşdı. Və sonradan həqiqətən də daim izləyir, daim fikirlərini bildirir. Və hətta mən əsası buna görə təşəkkür edirəm. Bu Team Network şəbəkəsinə nəyə görə? Çünki şagirdlərin şəxsi inkişafı xüsusilə bugün ən önəmli məsələdir və şagirdlərin idarə etmə bacarıqlarının bugündən inkişafı, yəni mən özüm bakalavr təhsilində idarə etmə olub, həmsinin indi magistr təhsilində təhsilin idarə olunmasıdır və hiss edirəm ki, həqiqətən də aşağı yaşlardan idarə etmə bacarığının təkmilləşdirilməsi sonraki dövrlərdə cəmiyyəti yeni insanların və keyfiyyətli şəxslərin ortaya çıxmasına gətirib çıxarır. Buradan bir nəfəri görürəm, İmanova Gülnar xanımın Zoom-udur. Üç nəfər bir yerdə baxır. Çox xoşuma gəldi həqiqətən. Hər birinizi salamlayıram dostlar. Ümid edirəm ki, faydalanırıq bir-birinizdə. Amma salamlayıram sizə. Həqiqətən. Əla, mən özümü qısaca təqdim edeyim dostlar. Zahir Cahangirov. Natiqlik və ünsiyyət bacarıqları üzrə dərslər keçirəm əsasən. Həmçinin təlimlər verirəm. Buna əlavə,
Türkiye'de Anadolu Üniversitesi'nde təhsilin idarə olunması üzere hal-hazırda magistr təhsili alıram. Bakalavr təhsilim isə Bakı Dövlət Universitetinin Dövlət və İctimai Münasibətlər ixtisasıdır. Həmçinin açığı uşaqlarla işləməyi çox sevirəm. Hasan özümü açıq deyim, uşaq deməyək, çox belə yanlış ifadədir mənə görə. Yəni özümdən yaşca balaca olan insanlarla da, özümdən yaşca kifayət qədər böyük insanlarla da işləmişəm. Amma mənə həzz verən həmişə balacalarla, özümdən daha yaşca az olan insanlarla işləmək olub. Və bu gün sizə ilkin olaraq chat bölməsi yaza bilirlər, deyilmi? Sizdən xahiş edəsəm chat hissəsinə öz yaşınızı yaza bilirsiniz. Yaşınız ilkin dəqiqələrdə. Bu məni çox sevindirər. Çünki Günel xanım sizi də salamlayırıq, xoş gördük. Günel xanım da salam yazıb. Baxırıq ki, tanışlardan, dostlardan çox insan qoşulub. Həqiqətən bugün məni sevindirən məqamlardan biri də buydu ki, Bakı Dövlət Universitetinin müəllimləri də bugün paylaşmışdı. Mən Bakı Dövlətdə çox da aktiv bir tələbə olmamışam, amma sağ olsunlar ki, dəyərləndiriblər və paylaşıblar. Aha, 13 yaş, 13 yaş, 45 yaş, əla, super. Bugünə qədər çox maraqlı bir hal var. Yəni, mənim yaşım az olsa da, bugünə qədər təxminən 7 yaşdan 70 yaşa qədər əksər insanlarla təlim vermişik. Çünki 55 yaşdan 70 yaşa qədər bir layihə olub, orada da təlimçi kimi çıxış eləmişəm. Bundan əlavə 55 yaşa qədər, hətta mənim maksimum 46 yaşlı bir tələbəmiz də olub. Bundan əlavə balcılarla da bizim böyük-böyük danış adından layihəmiz var. Orada da biz natiqlik bacarıqlarını uşaqlarının xüsusilə təkmilləşdiririk. Və müxtəlif yaşlı şəxslərlə işləmişik. Ünsiyyət qurmuşuq, söhbət eləmişik, danışmışıq, fikir mübadiləsi eləmişik. Amma ən çox xeyir götürdüyüm insanlar, məsələn, neçə deyim, 7-17 yaş arasında olan şəxslər olur. Ən çox xeyir götürdüyüm şəxslər. Niyə? Çünki ən çox onlardan öyrənmişəm. Nəyi necə edəcəyimi, nə cür edəcəyimi, nəyə diqqət yetirəcəyimi onlar mənə öyrədirlər, fərqində olmasalar belə. Və ona görə də sizinlə bu gündə olmaq mənim üçün çox xoşdur və ballı söhbət demişkən Cəfər bəyin dediyi ballı söhbət məsələsi çox maraqlıdır ki, mən bu təlimi təxminən bir il yarım öncə vermişəm. Necə olub? Yəni sizdə hələ bal söhbəti yox idi, arı pətəkləri söhbəti yox idi, amma bizdə bir təlim var idi, ixtisas azın qonağı idik. Orada ballı söhbətdən danışmışdıq. Çünki mən universitetə daxil olanda 670 bal yığdığım üçün vaxtilə orada o həmin dövrdəki prosesləri necə idarə etdiyimi, necə hazırlaşdığımı danışmışdım. Bu gün də qısa da olsa toxunacağam o məsələyə. Necə, yəni nə edirdim, necə edirdim, necə dərs oxuyuram. Məsələn, bu gün mən məsələn müəllimlik fəaliyyətim olsa da hal-hazırda, hətta burada tələbələrimiz də var. Qonca xanım sizə salamlayırıq. Yəni müəllimlik fəaliyyətimiz də olsa bu gün də məsələn həmin dövrdə, məsələn, 15, 16, 17 yaşımda istifadə etdiyim texnikalar bugünkü həyatıma mənə çox kömək olur. Çünki həm yeni şeylər öyrənəndə, həm yeni şeyləri yadda saxlamaq, beynimdə saxlamaq baxımından mənə çox yaxşı təsir göstərir. Aha. Qısaca təxminən yarım saatlıq çıxışımız olacaq. Yarım saatdan sonra isə bir 15-20 dəqiqə sizin suallarınızı cavablandıracaq. Gəlin başlayaq elə. Ballı söhbət demişkən arılardan başlayaq. Arı ilə bağlı bir hekayə ilə başlayaq. Mənim üçün açığı bir arı olmaq həqiqətən də çətin bir prosesdir. Çünki arılar həqiqətən də çox əziyyət çəkir. O güldən bu gülə qonur. Yəni bir balın hazırlanma prosesi çox ağır olur. Aha. Günlərin bir günü bir vızvız arı, balaca arı. Bu arının adını nə qoyuruq? Vızvız arı. Vızvız arı görür ki, bundan böyük olan arılar hamısı işləyir, hamısı çalışır, hamısı vuruşur və arı da düşünür ki, mən də çalışım, mən də vuruşum, mən də onlar kimi uzaq diyarlara gedib güllərin üstünə qona bilim, deyə düşünür. Aha, bir gün anasına baxır və qanadlarını yuxarı qaldırıb uçmaq istəyir. Arı biraz gedəndən sonra görür ki, qanadları yorulur. Axı hazırlaşmayıb. Axı elə hazır deyil. Axı elə balacadır. Axı elə çox çalışmalıdır. Bu məcrada artıq arı nə edir? Arı başlayır yavaş-yavaş özü üzərində işləməyə. Öz anasından gizli. Nə edir? Hər gün anasının vaxtı ilə ona öyrətdiyi texnikaları öz həyatında
artıq tətbiq eləməyə başlayır və onları edir. Aha, bir dəfə edir, iki dəfə edir. Hətta bəzən nə deyir? Bəzən deyir ki, gəl bunu saxlayaq, bu çox çətindir, birinci gündən başlayarıq deyir. Bəzən məsələn deyir ki, bu çox çətindir, bunu edə bilmərəm, bunu qoyum kənara deyir. Amma sonradan anlayır ki, birinci gündən başlayaramlar, bunu edə bilmirəmlər, ona ziyan verəcək. Və yavaş-yavaş arı nə edir? Onları da etməyə başlayır. Bütün texnikaları həyatında tətbiq eləməyə başlayır və nə baş verir? Bir müddətdən sonra balaca arı görür ki, o bacarmağa başlayıb. Uçur və yorulmur. Qanadları möhkəmlənib. Və bir müddət keçir, anası başqa bir diyara uçacaqmış, həmin balacanı aparmaq istəmir. Balacaya deyir ki, sən evdə qal, sən elə uça bilmərsən. Dəstə başçıları da deyir ki, sən elə uça bilmərsən, gəlmə, amma balaca arı deyir ki, mən sizlə bir yerdə gələcəm. Əslində, dəstə fikirləşir ki, məsələn, bu arı hələ böyüməyib, hələ məşq eləməyib, hələ çalışmayıb, tez yorulsa nə edəcəyik, yolda qalacaq. Bu risklə balacanı özlərinlə aparırlar. Balaca az gedir, çox gedir, onlarla bir yerdə gəzir və sonda nə baş verir? Sonda həmin o balaca bütün yolu böyük arılarla, özündən böyük arılarla birlikdə keçirə bilir. Və arı əslində bütün camiyaya, bütün insanlığa böyük bir mesaj verir. Nə deyir? Deyir ki, əslində yavaş-yavaş, səbirlə, aramla, istəyə-istəyə, düşünə-düşünə, davrana-davrana, hiss edə-edə addımlasaq, çalışsaq, mübarizə aparsaq, öz balımıza çatacaq. Yəni, qanadlarımız da möhkəmlənəcək və özümüzü daha yaxşı hiss edəcək. Ona görə də ballı söhbəti balaca arının bu sərgüzəşti ilə başlamaq istəyirəm. İndi fikirləşin ki, o vız-vız arı bizik. Və biz hər birimiz daha yaxşı nəticə əldə etmək istəyirik, dərslərimizi daha yaxşı oxumaq istəyirik, insanlarla ünsiyyətimizi daha yaxşı qurmaq istəyirik, topluma yaxşı mesajlar vermək istəyirik. Axı, biz keyfiyyətli şəxslərik, deyilmi? İstəyirik ki, yaxşı mesajlar verək, yaxşı düşündürək. Və gəlin başlayaq görək bu arıya nələr lazımdır. Məsələn, arıya birinci lazımdır ki, özü ilə ünsiyyəti yaxşı olsun. Aha, özü ilə ünsiyyət dedikdə nə nəzərdə tutulur? Özü ilə ünsiyyət. Məsələn, dostlar, balacalıq xüsusilə bir sual vermək istəyirəm. Ən çox önəmli olan bir məsələ budur. Heç özümüzə sual vermişikmi? Mənim dəyərim nədir? Mənim dəyərim nədir? Yaza bilərsiniz, məsələn, mənim dəyərim nədir? Nədir mənim dəyərim? Nə qədər mesaj var? Mənim dəyərim nədir? Aha, Ayimə xanım, siz nə suallar vermişsiniz? Səbir. Məsələn, mən nəyə xidmət edirəm? Dəyər olaraq, məsələn, dəyər dediyimiz bir şey necə nəzərdə tutaq? Məsələn, həyatımızda nə baş versə, o dəyərimdən əl çəkmərəm. Məsələn, vətənpərvərlik ola bilər, məsələn, ədalət ola bilər. Misal. Nə baş versə, mən bundan əl çəkmərəm. Nə qədər mənə pulda versələr, nə qədər mənə, məsələn, zinət əşyalarda versələr, mən bundan əl çəkmərəm. Ədalət yazılır. Görürsünüz, baxın, müxtəlif versiyalar var. Bunlar əslində çox yaxşı fikirləşmək lazımdır. Niyə? Çünki dəyərlərimiz bizim üçün nə qədər dəyərli olsa, biz yolumuzu daha yaxşı irəlidəcəyik. Məsələn, mənim üçün dəyərli olan bir şey var idi ki, kimsən haqqına girməyib. Kimsə haqqına girəndə artıq dəyərlərimə zid bir şey olacağını düşündüyüm üçün həmin gün həqiqətən də özüm pis hiss edirəm. Məsələn, yadımda da 10-cu sinifdə oxuyurduq. 10-cu sinifdə başıma bir hadisə gəldi. Bilmirəm, sizin başınıza gəlib yoxsa yox. Deməli, sinifə bir biologiya müəllimi girdi. Nə yalan deyim, mən də biologiyanı çox da sevmirdim. Və müəllim sinifə daxil olduğu zaman belə bir hadisə baş verdi. Dedi ki, bugün sizi yazılı şəkildə imtihan eləyəcəm. Biz də Bakının qəsəbələrindən birində 117 saylı orta məktəbdə oxuyan və həqiqətən də yazılı imtihanı çox az görmüş bir şagirdlər olaraq qəribə olduq.
Müəllim bir saat vaxt verdi və dedi ki, bir saatdan sonra gələcəm, sizi yazılı imtihan edəcəm. Nə baş verdi? Bir saat keçdi. Uşaqlar bir saat ərzində nə etdilər? Ancaq köçürmək üçün yollar axtardılar. Həmin uşaqlar. Mən bir saat ərzində həmin dövrdə əlavəyə gedirdim. Çox maraqlıdır. Ancaq öz işlərimlə məşğul oldum. Mənə sabah nə xeyir verər deyə düşündüm. Ancaq öz işlərimlə, məsələn, onlar biologiyanı köçürməklə bağlı bir fikir formalaşdırırlar. Mən də düşünürəm ki, bir saat ərzində onsuz da mən bu mövzunu bilmirəmsə, nəsə öyrənməyim mənə xeyir verə bilməz. Mən başqa bir şeyləri daha yaxşı etmək üçün çalışım deyə düşündüm. Aha, oxuyardım, təkrarlayardım yazanlar var. Bir saat ərzində o qədər materialı təkrarlamaq və oxumaq olmazdı. Çünki əvvəzən oxumamışıqsa da təbii ki. Bu arada mən məktəbin, fikirləşin ki, 3000-dən çox olan bir məktəbin nümayəndəsinin ən yaxşı oxuyanlarından biriydim. Yəni məktəbdə həqiqətən də, məsələn, bəzən deyirlər, mən oxumurdum, gəldim, sonra uğurlu bir şəxs oldum. O deyildi, yəni mən də həqiqətən də yaxşı oxuyan bir şagird idim. Amma biologiyanı sevmirdim, yəni açıq deyim, sadəcə 5 alırdım qiymət xətrindən. Müəllim gəldi, imtihan elədi bizi və çox maraqlıdır ki, mən o vaxta qədər 2 almamışdım 10-cu sinifdə. Məndən başqa hamısı 5 ya da 4 aldı və Zahir Cahangir 2 aldı həmin dərsdən və ondan sonra əslində söhbət başladı. Mən fikirləşin ki, sizin sinifə gəlirlər və sizin sinifdə ən yaxşı oxuyan şagird 2 alır, digərləri 5-4 alır. Nə baş verərdi? Aha, qəşəng. Məsələn, bu məsələ bizim hətta direktorumuza çatmışdı. Çox maraqlıdır ki, son günlərdə müəllimlərlə, məktəblərlə bağlı olan hadisələrdə hamısı mənə yaxın olan insanlar çıxış eləyir, çox maraqlıdır. Və həmin məsələ direktorumuza qədər gəlib çıxmışdı və gəldi belə bir sual verdi ki, necə olur ki, yəni vəziyyət tamamilə dəyişilib? O gün mən bir şey öyrəndim açığı. Bunu həqiqətən də daim həyatımda tətbiq eləyirəm. Yəni, sizlərə də əslində, sizlərdən də istədiyim budur ki, məsələn, o gün 2 aldım. Mənim həyatımda bu gün bir şey dəyişdi mi? Deyə düşünürəm. Üstündən neçə illər keçib. Heç bir şey dəyişməyib. Həmin 2-yə görə. Amma o gün öyrəndiyim bir şey bu gün mənim həyatımı dəyişdirib. Nə idi o? Kimlərinsə haqqını yeməmək və yaxud da haqqın olmayanı almamaq. Özümə verdiyim sual buydu ki, sən haqqın olmayanı almaq istəyirsənmi? Məsələn, mən orada köçürdü 5 alıb sevinə-sevinə, məsələn, təkəbbürlə, lovğalana-lovğalana dostlarıma deyə bilərdim ki, mən bugün bacardım və 5 aldım. Deyə bilərdim, elə deyilmi? Amma biri yazmış ki, siz köçürərək 2 almışdınız. Köçürərək 2 alsaydıq nə xoş. Fikirləşin ki, günah işlədirik, bir dənə də avtomatik olaraq günah gəlir üstünə. 5 almışdı, daha doğrusu 2 almışdım və köçürməmişdim. Məsələ buydu. Və həmin anda dəyərimə zidd olan bir şey etmədiyim üçün çox sevinmişdim. Hətta evdə gəlib belə bir sual vermişdilər mənə ki, atam sual vermişdi ki, nə oldu bugün? Dedim, dərsdə 2 aldım. Dərsdə 2 aldım dedilər, belə qəribə oldular ki, sən necə olur da, yəni dərsdə 2 alırsan? Mən də çox maraqlıdır ki, həmin dövrdə sınaqlara gedirdim. Həmin sınaqlarımda heç vaxt 600-dən aşağı bal yığmadım. Və 2 almışsan, gəlmişsən evə və qəribə bir baxış bucağı var da indi. Və çox maraqlı ki, mən ağlıma bir şey gəlir. Mən uşaq vaxtı 1-ci sinifdən 4-cü sinifə qədər 4 alanda belə ağlayan uşaq idi. Bizim evin yanında kanal var idi. 4 alırdım, ağlayırdım. Özümü kanala atmaq istəyirdim. Yəni, o dərəcədə özümdə belə beynimdə bir şey formalaşdırmışdım. Amma sonradan anladım ki, bizim gündəliyimizdəki qiymətlərin 2, 3, 4, 5-indən əlavə bizə lazım olan bir şey var, dostlar. Həqiqətən də yaxşı oxumalıyıq, həqiqətən də 5 almalıyıq. Bu, başqa bir məsələ, haqqımız olanda təbii ki. Amma ondan önəmli, bizim özümüzə verəcəyimiz bir mesaj var, dəyərimiz. Bizim üçün bu dəyərlidir və biz bundan kənara çıxa bilmərik. Mənim üçün öz haqqımdan başqa, haqqım olmayan bir şeyi yemək dəyərlidir. Və bunu etmək istəmirəm, deyə düşünürəm özüm üçün. Bu, sizdə başqa bir şey ola bilər. Məsələn, sizin üçün başqa bir ədalət ola bilər, vətənpərvərlik ola bilər. Bunun hər biri dəyərdir. Və yaxud da dini ola bilər, başqa bir idman ola bilər. Məsələn, görsünüz, deyir, idman dəyərdir. Məsələn, şəxs deyir ki, mən idmana getməsəm bir gün özüm pis hiss eləyərəm. Ola bilər.
bu dəyərləri özümüz üçün formalaşdıraq və cəmiyyətə xeyir verən bir insan olaq sadəcə. Bizim başlıca qayəmiz nədir? Başlıca istəyimiz nədir? Topluma xeyirli bir vətəndaş olmaq. Və bu da əslində sırf dəyərimizi bilmək və ikinci olaraq da mən kiməm sualını vermək. Məsələn, mən kiməm sualını veririk özümüzə, dostlar. Mən kiməm? Məsələn, yaza bilərsiniz, məsələn, özünüzə bir mən kiməm sualını verən nə yazırsınız? Nə düşünürsünüz mən kiməm sualını? Dostlarımız baxırlar bizə. Cavablar yazılır mı? Baxa bilmirəm buradan. Mən kiməm sualını nə cavab verərdiniz? Özünüz haqqında, şəxsiyyət, insan. Gəlin belə edək. Bugün, dostlar, hər birimiz özümüzə məxsus bir mən kiməm sualını verək. Necə? Məsələn, insan hamımız insanlıq deyilmi? Hamımız məktəbliyik. Məsələn, məni fərqləndirən nədir? Onu düşünüb yazaq. Məsələn, mən, məsələn, kitab oxumağı sevən bir insanım. Bu nədir? Bizi fərqləndirir. Elə deyilmi? Və bu bizə daha çox xoş gəlir ki, mən kiməm? Kitab oxumağı sevən bir şagird. Və bu nədir? Məni digərlərindən daha yaxşı göstərən və məni özgüvən verən bir şey. Digər üçün nədir? Məsələn, mənim üçün idman eləmək çox yaxşı bir şeydir. İdman eləyən bir şəxsiyyətəm mən. Nə deməkdir bu? İdman eləmək mənim üçün bir dəyərdir. Beləcə artıq daha yaxşı bir, amma mən yaxşı bir şagirdim. Piyano çalmağım, olimpiyada uğurlarım, əla. Çox süper. Mənim üçün idman. Əla. Hər birimiz fərqli-fərqli sahədə olsaq, açığı, mən uşaq vaxtı deyirdim ki, sinif yoldaşlarıma, yəni, gəlin hər birimiz fərqli sahədə olaq, böyüyəndə hər birimiz, məsələn, fərqli-fərqli sahələrdə inkişaf eləyək, birimizə kömək olaq. Biz də belə edək, deyilmi? Fərqli-fərqli sahələrdə, məsələn, biri müəllim olacaq, biri polis olacaq, biri, məsələn, kompüterlə məşğul olacaq, kompüter elmləri ilə məşğul olacaq, biri, məsələn, mühəndis olacaq, hər birimiz sonra bir-birimizə kömək eləyəcəyik müxtəlif sahələrdə. Əla. Super. Uşaqlar, sonra isə demək istədiyim bir məsələ var. Qısa-qısa hər birini toxunaq. Mən demək istədiyim məsələlərdən biri də özümüzün baxış bucağını biraz genişləndirək. Məsələn, bugün məsələn, baxırıq işığa. İşığa baxıb görürük ki, məsələn, qaranlıqdır. Elə görən olub biz uşaqlar aramızda. İşığa baxıb qaranlıq görür. İşığa baxıb qaranlıq görən olub, heç. Niyə görməmsiniz? Mən görmüşəm. Kim sübut edə bilər? Səsləri açsa bilər, bir neçə nəfərdən səs alardım. Elə bir şey edə bilərmi? İşığa baxıb mən qaranlıq görürəm. Mən əlbəttə, siz özünüz istədiyiniz şəxsin səsini aça bilərsiniz, Arman. Kim əlini qaldırsa, o səsini açacağım. İlk əlini qaldıran. Allah Ali xanım 7A. Buradan necə açırdılar? Həmin şəxsin üzərindən gəlib, mut başlaqlar. Unmute eləyin. Zalman, unmute eləyin. Telefonun ona görə burada... Siz deyin, mən unmute eləyim onda. Səfərova Lale xanım var, 7A qobudan. Onu dinləyək. Necə ola bilər? Məsələn, biz qaranlığa baxırıq, daha doğrusu, işığa baxırıq, qaranlıq görürük. Elə bir şey ola bilər. Salam, əvvəlcə hər birinizi salamlayıram. Mən Qovu 2 nömrə, Tanrıqda Məktəbin 7A sinif şagirdi, Səfərova Lalə. Zar bəy, mən sizin sualınızı belə olaraq cavablandırmaq istərdim ki, bəli, mən də dolub, işığa baxmışam. Demişəm ki, bu necə qaranlıqlıqdır, hətta mənə qəribə gəlib. Hətta özümə belə bir sual da dəyərləndirmişəm ki, yəqin nəsə gözümdə problem var deyə mən işığı qaranlıq görürəm. Ya da belə ola bilər ki, işıqlar zəifdir. Olum elə halda. İndi başqa bir sual verim, olarmı? İndi başqa bir yoldaşımızdan danışaq. İkinci yoldaşımız olsun Aygül Çingizi. Aygül Çingizi ilə danışaq, olarmı? Aygül xanım, sizə bir sual verim. Bax, məşhur bir tapmaca var. Orada da deyilir ki, aldım bir dənə, içindən çıxdı 1000 dənə. Bunun cavabı nədir? Yəni, bildiyimiz kimi bunun cavabı nardır. Lakin mən hər bir nağıllı tapmacanı və yaxud da ki, hər hansısa bir hekayəni
həyatla əlaqələndirirəm. Əgər burada belə bir şey də var. İnsan bir işə başlayırsa, hər hansı bir şeyin təməli qoyulubsa, onun ardı gəlir. Yəni, əgər onun üzərində işləyirsə. Yəni, mən də bu tapmacalı çox sevirəm. Aldım, siz qeyd elədiniz. Aldım bir dənə, açdım bir dənə. Mən özümdən nümunə gətirmək istəyirəm. Mənim valideynim məni fortepiano məktəbinə yazdırmışdı. Yəni, düşünürdüm ki, yəni, mən indi nə edəcəm burada? Başladım belə notlar basmağa. Daha sonra ardı gəldi, ardı gəldi. İndi heç müəlliməmə də ehtiyacı olmur. Özüm öyrənirəm konsertlərə və s. Yəni, hər hansısa bir piyano olmasın, başqa bir sahə olsun. Yəni, əgər bir işin təməli qoyulubsa və onun üzərində gedilirsə, onun uğurları sonsuz olacaq. Aha. Agif xanım, sizə bir sual yenidən təkrarlayım. Məsələn, aldınız bir dənə, çıxdı 1000 dənə, bu nar idi deyildi. Əksəriyyət nar dedi. Sizə başqa nə ola bilər? Yəni, qeyd elədim ki, məsələn, insanın uğurları, bunu düşünürəm mən. İkinci cavabım olaraq budur. İnsan uğurları ola bilər. Aldım bir dənə. Nəyə bir dənə ala bilərsiniz ki, o 1000 dənə sizə uğur versin? Yəni, hər hansısa bir sahə, insan əlinə bir boya fırçası alıb ya da yanında da bir dənə A4 vərəqi ilə hər şey eləyə bilər. Yəni, insanın özündən asılıdır. Yəni, bir dənə A4 vərəqi almaqla əslində öz xəyal gözümüzə inkişaf etdirərək uğura nail ola bilərik. Yəni, hər hansısa bir sahə, yenə qeyd eləmək istəyirəm. İnsan hər hansısa bir sahədə onun təməli qoyulubsa, onun gələcəyi vardır. Sadəcə üstündə işləmək lazımdır. Aha, təşəkkür edirəm, minnətdaram, çox sağ olun. Sağ olun. Və fikirlərdən bir nədə bəy fikir alaq, çünki xanımların fikrini aldıq. Bəylərdən kim var? Görək, Yusif Allahverdiyev 7 dəfə əl qaldırır. Yusif Allahverdiyevlə davam edək. Dostlar, sonda inşallah təxminən bir 10 dəqiqədən sonra bitirəcəyik. Nəzəri istəyən deyə bitirəcəyik. Sonra sualları tez-tez alacaq, narahat olun. Mən sağlam ilkin növbədə. Salam, xoş gördüm. Mən Allahverdiyev Yusif, 129 nömrəli məktəbin 8-7 sinif şagirdiyəm. Sual bayaqları demişdiniz ki, aldım bir dənə, açdım 1000 dənə. Əslində, mənim buna çox yaxşı cavabım var, yəni mənim üçüncəm. Cəhətdən. Əslində, mən elə düşünürəm ki, burada cavablar olmağından əlavə ideya da düşünülür. Çünki yəni, mən özümdən misal gətirsəm, mən hər hansısa bir mövzu haqqında düşünəndə və yaxud da oradan hər hansısa bir nəticə çıxartmağa çalışanda bir nəticə haqqında fikirləşərkən başqa nəticələri də üz tutmuş oluram. Yəni, təkcə öz istədiyimi deyil, yəni başqa şeyləri də axtara bilirəm, başqa şeyləri də cavab tapıram. Yusuf bəy, bəs ideya sizə 1000 dənə, məsələn, bir dənə ideya alırsınız, beyninizə bir ideya gəlir, misal. 1000 dənə uğura çatmağınız üçün ideya kifayətdir mi? Əslində, məncə kifayətdir. Yəni, kifayətdir dedikdə, yəni bir ideyadan 1000 dənə uğura deyil, əslində bir neçə dənə uğura imza ata bilərsiniz. Ancaq o ideyalardan da başqa bir ideyalar çıxartmaq lazımdır ki, o qabağımıza məqsəd qoyduğumuz 1000 uğura çata bilək. Sizə bir sual da verim. Məsələn, burada hal-hazırda 185 nəfər şəxs var. Bir ideya ağlınıza gəlib. Bu 185 nəfərdən necə istifadə edərsiniz? 185 nəfərdən onları mənə gələn ideya ilə daha uyğun bir şəkildə istifadə etməyə düşünərəm. Məsələn, mən əgər məqsədim 190 oldu hətta, 190 nəfərə hər hansısa bir dil öyrətmək isə, mən onlara dil öyrətməyi ilkin variantlarını, ilkin asan yollarını öyrədə bilərəm. Yəni, qabağıma məqsəd qoyduğumun ardınca getməyə çalışaram. Bir addım atarsınız, elə deyilmi? Əvət. Təşəkkür edirəm, minnətdaram. Dostlar, bilirəm, fikirlərin səhvini artıq çoxdur. Bu məni çox sevindirir açıqı, xüsusilə. Darman, bu arada bir məqamına qeyd edək. Əslində, 190 nəfər yox, eyni ailədən 4-5 nəfər qoşulan da var. Və bu, bizə həqiqətən çox sevindirir və görəndə adam belə qururlanır, sevinir. Bəlkə də burada 210-220 nəfər şəxs var. Bəli, bəli. Mən bunu həqiqətən çox sevindim. Mən deyirəm də, yəni, mən hansı gün, haçansa, məsələn, biraz özümü yorğun hiss eləyəndə, gələm, məsələn, özümdən bazı olan yoldaşlarla söhbət edirəm, o zaman artıq özümə gəlirəm və bu gündə elə sırf həmin günə düşüb nədənsə və sevindim buna.
Hocam devam edelim. Biraz devam edelim. Ondan sonra suallar alacağız. Bir de mən açığı bu öyrənməklə bağlı, diqqətlə bağlı danışmaq istəyirəm. Qısaca. Öyrənməklə bağlı Ryuto Kawashima'nın belə bir 2004-cü ildə bir araşdırması olub. Kawashima'nın. O öyrənmədə deyir ki, insan həqiqətən də yaxşı öyrənmə prosesini həyata keçirmək istəyirsə, bir oxumalıdır, bir yazmalıdır, bir də sadə riyazi hesablamalar eləməlidir. Beyninizi inkişaf etdirmək istəyirsinizsə, üç prosesi eləməlisiniz deyir. Beynimizi inkişaf etdirmək istəyirsiniz. Məsələn, gündəlik olaraq özünüzü təkmilləşdirmək istəyirsiniz. İstəyirsiniz ki, məsələn, bilgilər öz beyninizi daha yaxşı qalsın. O zaman üç prosesi eləməyiniz tövsiyə olunur. Oxumaq, məsələn, mən oxumaq olaraq deyim ki, bugünkü şagirdlərin əksəriyyətinin kitab oxumağa vaxtı qalmır. Niyə? Məktəbdə çox tapşırıq var, dərsdən çıxır gedir ingilis dilinə, rus dilinə gedən var, məsələn, şəxsi inkişaf təlimlərinə qoşulan var. Məsələn, kitab oxumağa bəzən az vaxt qalır. Amma mən sizə nə tövsiyə edərdim, dostlar? Gündəlik bir dənə kitab alırsınız, 2 aya bitər, 3 aya bitər, fərqi yoxdur. Gündəlik 5 cümlə oxuyursunuz sadəcə. Sadəcə 5 cümlə, heç nə başqa. 5 cümlənizdə maksimum 1 dəqiqə vaxtınızı alacaq. Gündə 1 dəqiqə vaxtınızı sərf edirsiniz və kitab oxuyursunuz. Olar mı? Söz veririk mi? Söz veririksə deyək söz veririk. Sonra gəlib tapacağım sizi. Təbii ki, çox da oxuya bilərik. Yəni, heç oxumamaq, məsələn, deyirik, vaxtımız yoxdur. Vaxt, yox, vaxt yoxdur dediyimiz zaman ən azından 5 cümlə oxuyaq. Bu bizə çox xeyir verəcək. 5 cümlə, 5 cümlə, 5 cümlə görəndə aya 150 cümlə edir. 150 cümləlik bir şey öyrəndik. Nə gözəl. Nə qədər xeyir verdi bizə. Onsuz da təlimlərdə qoşuluruq, ingilis dilinə də gedirik, kurslara da gedirik, onsuz da özümüzü inkişaf elətdiririk. Amma kitab da bizə çox xeyir verir. Kitab nədir? Baxış bucağı formalaşdırır. Aha, kitab tövsiyəsi ilə bağlı mən açığı balaca yoldaşlarımıza tövsiyə edəcəyim ən önəmli kitab, hətta bununla bağlı Gönçə xanımın da keçən dəfə çıxışı oldu. Balaca Şahzadə kitabıdır. Mən bu kitabı çox sevirəm və bu kitabı oxuya bilərsiniz. Balaca Şahzadə. Yəni, küçük prens deyirlər türklər, Balaca Şahzadə. O kitabı oxuyub, həm böyülərə, həm də balacalara tövsiyə olunan bir kitabdır. Oxuyub, çox gözəl məlumatlar və fikirlər əldə edə bilərsiniz. Aha, super. Oxumusunuzsa çox gözəl, əla. Mən də açığı o kitabı 3-cü sinifdə oxuyanda olanda oxumuşdum. Balaca Şahzadə kitabını 3-cü sinifdə olanda oxumuşdum. Yadımdadır, o vaxtı bizdə müəyyən bir ərazi var idi. Orada kitab satırdılar və təxminən qəpik-qəpik yığıb 1 manat 80 qəpik kitab satırdılar. Mən gedib o kitabları alırdım və balaca-balaca özüm üçün yığırdım. Məsələn, amfibi adam var idi, başsız atlı var idi. Oxuya bilərsiniz başsız atlını. Minor Reading kitabıdır, başsız atlı. Sonra Maugli var idi, biz oxuyurduq o vaxtı. Sonra, məsələn, Balaca Şahzadə var idi. Bunları oxuya bilərsiniz. Məsələn, Süleyman Sani Axundovun uşaq ədəbiyyatı ilə bağlı qəşəng kitabı var idi bizim vaxt yadımdadır. Qaraca qız. Məsələn, Süleyman Sani Axundovun Qaraca qız kitabını oxuya bilərsiniz. Daha doğrusu, əsərini oxuya bilərsiniz daha doğrusu. Çox maraqlıdır. Məsələn, bunlar hamısı balaca, məsələn, uşaqlarla bağlı çox maraqlı ədəbiyyat var Azərbaycanda. Sadəcə istifadə edəsək çox maraqlı olacaq. Əla. Və bu oxumaqla bağlı dedik, yazmaqla bağlı isə mən açığı deyərdim ki, necə, məsələn, xüsusilə özünüzə bir xatirə dəftəri götürə bilərsiniz. Xatirə dəftəri sadəcə. Kitab yazmaq yox, başqa bir şey yazmaq yox. Özünüzə xatirə dəftəri götürün, gündəlik olaraq həyatınızda baş verən şeyləri 5 cümlədə yazın. 5 cümlədə. Necə ki, 5 cümlə kitab oxuyuruq, gündəlik də 5 cümləni yazmağa vaxt sərf edək. Sadəcə yazaq, düşündüklərimizi yazaq görək alınırmı, yaza bilirikmi? Çox maraqlıdır dostlar. Özünüzü yoxlayın belə. Həm yazın 5 cümlə, həm 5 cümlə oxuyun, həm də nədir? Sadə riyazi hesablamalar. Özünüz üçün bir vərəq götürün. Yazın ki, məsələn, 2x2, 3x3, 4x4, 5x2, 2x3. Həqiqətən bu böyüklər də tövsiyə olunur. Yəni 30-35 yaşlı şəxslər də tövsiyə olunur. Siz edə bilərsiniz. Darman, belə sizin çıxışınızdan nə qədər qeyd götürmək olar? Məsələn, mən özüm nə qədər qeyd götürmüşəm? Elə bu çıxışdan ilhamlanaraq yaxşı qeydlər edə bilərlər dostlarımız. Təşəkkür edirəm, var olasınız. Yəni, həqiqətən, bunu sadəcə özünüz üçün yazın, məsələn, qeyd götürün, Cəfər müəllim də dediyi kimi, qeyd götürüb, müəyyən bir şeyləri yazıb, sonra onu istifadə eləmək. Həqiqətən də bu bir müddətdən sonra görəcəksiniz ki, məsələn, mən
universitetə daxil olanda başladım yazı yazmağa və sonra onları kitab halında çıxartdım, Düşünmək adlı dünya. Neçə ildən sonra, yəni onlar yığılmışdı belə yazılar, xırda-xırda yazılar yığıldı, mən kitab halına çevirdim onu. Və çox maraqlı ki, mən birinci dəfə yazı yazanda baxırdım ki, mən cümlələri bir-birinə qoşa bilmirəm. Məndə alınmır. Mən 18 yaşım var idi. Mən cümlələri bir-birinə qoşa bilmirdim. Halbuki o qədər bal yığmışdım. O qədər, məsələn, çıxışlar eləmişdim. Aparıcılığım var idi. 5 ildən çox aparıcılıq təcrübəm var idi, məsələn, universitetə girəndə. Amma yazı yazmağa çətinlik çəkirmişəm deyə düşündüm. Sonra onu da inkişaf elətdirdim. Yəni yavaş-yavaş hər birini inkişaf elətdirəndə görəcəksiniz ki, sizin cümlələrinizə dəyişməyə başlayacaq. Həm bu danışığınıza, həm də ki, düşüncələrinizə təsir göstərəcək. Və riyazi hesablamalarda dedik. Anlaşdıq mı? Bir də hamımız gülək. Hamımız gülək bir baxaq görə gülürüm. Qəşəng, əlasız. Super. Aha. Bundan əlavə, indi bir də bizim ən çox bizə deyilən bir cümlə var ünsiyyətdə. Yəni, bilmirəm sizə deyirlər yoxsa yox, mənə deyirdilər. Məsələn, səhv eləmək olmaz. Mən uşaqlığım belə bu cümlə ilə böyümüşdüm ki, səhv eləmək olmaz. Hə. Siz nə düşünürsünüz? Səhv eləmək olar mı? Səhv eləmək olar mı, dostlar? Gəlin bununla bağlı iki nəfərə söz verək, cəmi iki nəfərə. Sonra artıq yavaş-yavaş bitirməyə doğru gedəcək. Bunda da bir texnika deyəcək, bitirəcək. Nərgiz Ağayevaya söz verək, 10 dəfə əl qaldırın. Nərgiz Ağayeva. Salam Dilşancə, hər kəs salam verirəm. Bizdə həmişə deyirlər ki, səhv eləyə böyüyün. Həmişə səhv eləyəndə yanınızda dururlar. Yəni, heç vaxt deməyiblər ki, səhv eləməyin. Həmişə deyirlər ki, insan səhv eləyə böyüyür. Səhvlərimizi yəni özümüz başa düşürük. Onlar bizə demirlər. Səhv başa düşəndə də deyirlər ki, nə olsun ki, hər insanın öz səhvi olur. Yəni, səhvlərimizi düzəltməyə çalışın. Məncə siz səhv danışırsınız. Səbəb? Yox, məncə siz səhv danışırsınız da. Yəni, bizə həmişə belə deyiblər ki, səhv eləyə böyüyün. Aha, təşəkkür edirəm. Aha, öz fikirlərinizi müdafiə etdiyiniz üçün təşəkkür edirəm sizə. Nərgis xanım, sizcə, məsələn, səhv etdiyi sonra nə edək? Onu düzəltmək üçün nə edə bilərik? Səhv eləyəndən sonra müsətimizi başa düşdükdən sonra bir dənə atalar söz var ki, sonra tipəşmancılıq fayda vermir. Amma yəni bu hər səhv üçün önəmli deyil. Məsəl üçün elə dərsdən götürək. Dərsdə səhv eləyəndən sonra onun üstündə çalışaraq düzəltmək olar. Həyatda da tövbə eləyəndən sonra onu düzəltmək olar. Əlasız. Atlar sözünə dediniz, çox əla. Sonraki peşmançılıq fayda verməz deyib, keçirik məsələmizə. Gəlin peşiman olmayaq, amma həll yolu göstərək. Həll yolumuz nə olsun? Məsələn, hər hansısa bir şeydə səhv eləmişik və bu bizim inkişafımıza mane olur. Vaxtımızı başqa şeylərə sərf eləmişik, düzgün olmayan insanlarla ünsiyyət qurmuşuq. İndi bunu aradan qaldırmaq üçün nə edək? Gəlin belə bir şey tövsiyə edeyim. Hər hansısa özünüz üçün bir qutu düzəldin evdə. Bir qutu. Yaxşı mı? Bir qutu və səhv etdiyinizi düşündüyünüz, siz çox həqiqətən çox yaxşı bilirsiniz, hansı səhv edirsiniz. Özünüzün nə zaman səhv etdiyini düşündüyünüz anda o səhvi yazırsınız özünüz üçün. Atırsınız o qutuya. Yaxşı mı? Hər gün nə vaxtda, məsələn, səhv etdiyini düşündüm. Məsələn, 5 alacaqdınız, amma 4 aldınız, misal. Və yaxud da ingilis dilini öyrənəcəksiniz, öyrənə bilmədiniz. Və yaxud da idmana gedəcəksiniz, amma hələ gedə bilmirsiniz. Və yaxud da kimisə bacınızın, qardaşınızın xətrinə dəydiniz. Sinif yoldaşınızın xətrinə dəyidiniz, o zaman yazırsınız ki, məsələn, mən sinif yoldaşım afətin bugün xətrinə dəydim. Mən bunu düzəltmək üçün özümə söz verirəm. Yazırsınız, atırsınız bir qutuya. Hər gün onu təkrarlayırsınız. Yaxşı mı? Hər gün baxın, siz nə səhvlər eləyirsiniz? Məsələn, hər gün baxın və bir aydan sonra oxu səhvləri ümumi toplayın.
səhvləri toplayın və baxın. Və əgər səhvlərinizi düzəltmişsinizsə, o səhvi atın zibil qutusuna. Əgər düzəlməyibsə, niyə düzəlmədiyini bir dəfə də sorğulayın özünüzə. Sual verin ki, niyə düzəlmədi? Mən nələr elədim ki, düzəlmədi? Necə edə bilərəm ki, düzəlsin? Elə bir müddətdən sonra görəcəksiniz ki, siz artıq düzlər kralı və düzlər kraliçası olmuşsunuz. Yaxşı mı? Əla. Minnətdaram hər birinizə. İndi isə dostlar, qısa olaraq həmçinin suallarınızı da alaq. Və xüsusilə biləm ki, suallarınız həddindən artıq çoxdur. Bəzi bayaqdan baxıram yazırlar. Və suallarınız üzərindən gedək, təxminən bir 10 sual alaq. Görək 10 sual üzərindən nələr deyə bilərik. Olar mı? Buyurun. Kim sual vermək istəyir? Yərməni, məncə mən ilk öncə Instagram hesabımızdan verilən sualları sizin üçün səsləndirim, bir-bir cavablayaq. Bəli, bəli, buyurun. Zərmənin ilk sual belədir ki, bəs sizin üçün ünsiyyət nədir? Ha, bugün biz ballı ünsiyyət söhbətdən danışdıq deyə, biraz daha effektiv olmaqdan danışdıq. Amma mənim üçün ünsiyyət ilkin olaraq texnikası, ünsiyyətin birinci texnikası səmimiyyətdir. Əgər səmimi ola bilməyəcəksə insanlara qarşı, bizim istifadə etdiyimiz digər şeylər hamısı yalan olacaq, səhv olacaq. Birinci səmimiyyətdir, ikincisi anlaşmaq. Çalışaq ki, əksər insanlarla anlaşmağı bacaraq, bunun yollarını axtaraq. Yaxşı mı? Maraqlı cavablar, mən təşəkkür edirik. İkinci sualımız isə belədir ki, ünsiyyət zamanı bizdən soruşularkən bilmirəm sözünü necə əvəz edək. Bunu daha gözəl necə səsləndirə bilərik? Çox qəşəng sualdır, bilmirəm. Bunu bilmək üçün nə edə bilərəm? Maraqlı da cavab oldu o zaman. Məsələn, dostlar, əksərən kimsə sizə bir sual verəndə bunu bilmək üçün nə edə bilərəm? Yəni, qarşı tərəfə artıq pası ötürürsünüz ki, qarşı tərəf. Zəhmət olmasa bunu deyil. Çünki, dostlar, bugün hər şeyi bilmək məcburiyyətində deyilik. Çünki əksər insanlarda fərqli-fərqli bilgilər var. Biz sadəcə onları dinləyərək bunları inkişaf elətdirə bilərik. Aha, növbəti sual zərməyim sizədir ki, natili sənətində necə yerlənmişsiniz və hansı resurslardan istifadə etmişsiniz? Mənə görə, dostlar, mən məktəbdə başlamışam. Məktəbdə, dediyim kimi, böyük bir məktəb idi, amma qəsəbə məktəbi olduğu üçün, yəni çoxlu tədbirlər keçirilsə belə, yəni çox da inkişaf etmiş bir struktur yox idi, sistem yox idi. Məktəbdə tədbirlərdə aparıcı olurdu. Aparıcı ola-ola. Təxminən mən 7-ci sinifdən 11-ci sinifə qədər bir 10-a yaxın tədbirdə aparıcı oldum və bizim tədbirlərdə də təxminən 150-200 nəfər şəxs iştirak edirdi. Bu mənə çox xeyir verdi. Ondan sonra artıq universitetə daxil olduqdan sonra təlimlər aldım, sonra da özümü daha da inkişaf elətdirdim, kitablar oxudum. Mən bu sahədə təxminən 30-40 kitab oxumuşam, yəni sırf natiqli sahəsində. Yəni toplasaq. Məqalə, kitab, sonra elmi araşdırmalar, bunlar hamısını yığa-yığ. Zərmənim, dostlar soruşurlar ki, biz ünsiyyət qurarkən necə edək ki, danışığımız səlis, dolğun və maraqlı olsun? Ünsiyyət quranda necə edək ki, danışığımız səlis, dolğun, əlahətli, maraqlı olsun. Dostlar, çalışaq ki, nitqimizdə, məsələn, xanımın dediyi ki, bayaq bir xanım atlılar sözü işlətdi, atlılar sözlərinə fikir verək. Sinonimləri diqqət yetirək, çoxlu sinonimlər öyrənməyə çalışaq, yaxşı mı? Yaxın mənalı sözlər. Həmçinin hekayələr oxuyaq, çoxlu hekayələr oxuyaq və ifadəliliyi qazandıraq özümüzə. Çoxlu ifadəlilik. Yəni, nitqimizə intonasiyanı inkişaf elətdirdikdən sonra artıq digər məsələlər ikinci plana keçəcək. Zərmən, növbəti sualımız belədir. Bu sual cavabı həqiqətən də mənim üçün çox maraqlıdır. Dostlar soruşublar ki, bu qədər pozitiv olmağınızın səbəbi nədir? Aha. Mən özüm üçün bir strategiya, yəni bir plan çizmişam. Və mənim planlarımda, məqsədlərimdə, hədəflərimdə insanlara nəyisə qatmaq birinci yerdə gedir. İnsana nəyisə qatmaq. Və nəyisə qatmağı düşünəndə, gördüm ki, məndə olan bir dənə dişlərim görünməsidir və bundan istifadə edirəm.
Və sizə də tövsiyə edirəm. Hətta YouTube-da kahkaha yoqası yaza bilərsiniz. Kahkaha yoqası. Kahkaha yoqası yazın, uşaqlar, dostlarınızla, tanışlarınızla çoxlu gülün. Yaxşı mı? Çünki həqiqətən sizə gülmək yaraşır. Gülmək kiməsə qarşı hörmətsizlik etmək deyil. Hörmətsizlik etmək başqa məsələdir. Aha, teşekkür ederiz Armen. Və Düşünmək adlı dünya kitabı haqqında bir çox suallar gəlib ki, ölkəmizdə satılır mı, necə əldə etmək olar? Məncə bu məsələyə də bir aydınlıq gətirsə də yaxşı olardı. Düşünmək adlı dünya kitabı yayda çıxdı və kifayət qədər satıldı. Ondan sonra hal-hazırda qalıb, yəni kifayət qədər kitab var, amma kitab mağazalarında satılmır və bunda müəyyən səbəbləri var. Çünki mən Türkiyəyə getdim və Türkiyəyə getdikdən sonra mən hal-hazırda Türkiyədə yaşayırdım. Amma müəyyən bir tətil oldu deyə Azərbaycandayım bir aylıq. Orada kitabların satışı dayandı, amma hal-hazırda satışı davam eləyir və yaxud da müəyyən, məsələn, yoldaşlarımıza da aramızdan, məsələn, açıq deyək, burdan siz xüsusilə sizin seçməyinizi istəyərəm, iki nəfərə hədiyə edərik. Amma bunu sizin seçməyinizi istəyərəm. İki nəfərə, aramızdan iki nəfərə, çünki kitabların sayı məhdud olduğu üçün, iki nəfərə aramızdan hədiyə edəcəyik. Aha, bunu o zaman təlimdən sonra seçərim mi? Mən göndərəcəm və yaxud da Zəhrə xanıma, və yaxud da kiməsə, artıq siz həll edərsiniz, olar mı? Aha, zərmənim oldu. Növbəti sualımız belədir, əgər bu işlə məşğul olmasaydınız, hansı işlə məşğul olmağı seçərdiniz? Bu işlə məşğul olmasaydım, hansı işlə məşğul olmağı seçərdim? Yəni, natiqliyi, təlimçiliyi bu sahədə olmasaydım. 12 yaşımdan işləyirəm, təxminən. Və demək olar ki, müxtəlif sahələrdə işləmişəm, müxtəlif işlərdə işləmişəm. Demək olar, mənim 3 aylıq yay tətilim olmurdu. Həmişə yay tətilində işləyirdim. Amma bugün, məsələn, bu sahədə olmasam biznes sahəsidir. Hər hansısa bir biznesdə olardım. Çünki uşaqlıqdan ancaq biznesmenliyə meylim oldu. Nəyisə almışam, gedib başqa yerdə başqa qiymətə satmışam. Məsələn, skot satmışam, su satmışam. Məsələn, fərqli-fərqli şeylər. Zəhər, mənim dostlar soruşub ki, sizcə ünsiyyətin və səmiyyətin arasındakı fərq nədir? Ünsiyyətin və səmiyyətin arasında fərqi tapmaq əvəzinə, əslində ünsiyyətin daxilində səmimiyyət anlayışı var. Ünsiyyət insanlar arası əlaqədir. Üns, üns insan deməkdir. İnsanlar arası əlaqə. Və biz insanlar arası əlaqəni təkmilləşdirmək üçün səmimiyyətə baş qoyuruq. Səmimiyyətdən istifadə edirik. Aha, sonra? Aha, növbəti sualımız belədir ki, özünüzdən böyük bir şəxslə danışarkən onun bizi küçümsəməməsi üçün nə etməliyik? Çox qəşəng bir şeydir, çox qəşəng bir şeydir. Əslində, bir xanımdan, çox üzr istəyirəm, xanımın adı yadımdan çıxdı, bayaq biz bunu etdik və fikir verdiyisə, mən xanımın fikirlərini alçatmağa çalışdım, amma xanım öz fikirlərini tamamilə üstündə qaldı. Dostlar, əgər bir şeyin üstündə qalmağınız, məsələn, sizin öz fikirlərinizsə, məsələn, mən bugün düşünürəm ki, mənim üçün ünsiyyət bacarıqlarının yaxşı olması çox önəmlidir. Amma bir insan deyir ki, ünsiyyət bacarıqlarının olmasa da olar. Mən deyirəm ki, olmalıdır və bunun üzərində qalıram, fikrimi də müdafiə edirəm. Siz də çalışın ki, kimsə sizə qarşı olanda fikrinizi doğru şəkildə müdafiə etməyin yollarını öyrənəsiniz. Fikrinizi doğru şəkildə müdafiə etməyə yollarını. Əgər qarşı tərəf əsəbi tonda desəsiz ki, yox, nə olsun sən böyüsən? Məsələn, mənim də fikirlərim var da, nə olsun mən də balacayım, nə olsun mənim də fikirlərim var da, desən, o biraz da əsəbləşəcək. Amma səndiviz texnikasından istifadə edə bilərsiniz. Müsbət söz, mənfi söz və müsbət söz. Məsələn, hər hansısa böyüyünüz sizə qarşı gəlir, sizin fikirlərinizə qarşı gəlir və o zaman nə edirsiniz? Məsələn, kimdənsə bir şey istəyəcəksiniz. Böyüyünüzdən, məsələn, pul istəyirsiniz ki, gedim kitab alım. 5 manat mənə pul ver, gedim kitab alım. Bunu istəyənə necə edirsiniz? Böyüyünüz axı deyir ki, vermirəm, pulum yoxdur deyir. Nə edəcəksiniz? Birinci deyirsiniz ki, məsələn, ananızdan istəyirsiniz, ana, sən dünyanın ən gözəl qadınısan. Məllimə, məsələn.
siz həqiqətən sizdən dünyada sizdən gözəl müəllimə yox imiş ki. Misal. Misal deyirəm təbii ki, bu biraz səmiyyətdən uzaqlaşmır çox da. İkinci deyirik mənfini. Mənfi nədir? Pul istəmək. Olar ki mənə 5 manat ərmağan edəsən. Olar ki mənə 5 manat verəsən, deyirik. Sonra üçüncü nə edirik? Üçüncü artıq yenidən deyirik ki, bilirəm ki sən mənə 5 manatı verərsən, çünki sən məni çox istəyirsən. Sən mənim sənin üçün mənim xətrim əzizdir. Ha, belə deyirsiniz, görürsünüz ki, qarşı tərəf artıq yumşanmağa başlayır. Məsələn, yadıma düşdü, 6-cı sinifdə oxuyurdum, futbola gedirdim, futbol çox xoşlayırdım. Evdə nə qədər dedim ki, gedim də, yəni gedim, gedim. Günəşin qızmar istisi, 45 dərəcə isti vardı həmin gün yadımdadır. Və yayın ortası, mən məşqə getmək istəyirəm, gün orta çağı. Valideynlərim dedi ki, yox, getməyəcəksən, getməyəcəksən, getməyəcəksən. Mən də başladım biraz sizlərin, türklərin dediyi kimi, duyğu sömürsə eləməyə. Və yavaş-yavaş fikirlərimi onlara çatdırmağa çalışdım. Aha. Aha, təşəkkür edirik Ərmənim. Növbəti sualımız belədir ki, mən danışanda həyəcanlanıram və adətən demək istədiyimin hamısını deyə bilmirəm. Onun üçün nə etməliyəm? Onun üçün bir şey desəm, yanlış demiş olaram. Çünki onun bir təxminən bir 10-15 qaydası var. Bir şey desək, həyəcan idarə olunması ilə bağlı. Məsələn, o qayda tutmaya bilər həmin insanda. Çünki hər insanda fərqli-fərqlidir. Məsələn, mən bir texnika deyərəm burada, yanlış anlaşılır. Ona görə də onunla bağlı əlavə bir təlim var, ona qoşula bilərlər. Zərməni, məncə həyəcan idarə olunması nəsə fərqli bir seanslarda olur. Yoxsa necə bu haqda görmüşdüm bu şeylərdə. Həyəcan olunması açıq bir özü bir sahədir. Yəni, bir özgüvən təkmilləşdirilməsi. Bunlar hər biri bir təlim. Ona görə məsələn, oradan bir texnikanı mən desəm, o texnika keçməyə bilər. Aha, başa düşdüm. Xarakteri uyğunlaşmayan insanlar söhbət edərkən bəzən münaqişələr yaranır. Bəs ünsiyyət zamanı bunu tənzimləmək üçün, xoş söhbətlər etmək üçün nə etməliyik? Necə bir danışıq forması qurmalıyıq? Aha, burada artıq 3 dənə suala cavab verməliyik. 1. Bu məsələnin mənə nə xeyri var? Bu məsələnin qarşı tərəfə nə xeyri var? Bu məsələnin hadisəyə nə xeyri var? Mənə nə xeyri var? Qarşı tərəfə nə xeyri var? Hadisəyə nə xeyri var? Üçünü də tapa bilməsək, üç cavabı da tapa bilməsək, deməli orada münaqişə eləməməliyik. Çıxıb getməliyik. Təşəkkür edirəm, Zərmənə. Dostlar belə bir şey yazıb ki, mən dərsdə danışıram, lakin heç kim səsimi eşitmir. Nə edim ki, dinləsinlər? Dərsdə danışıram, heç kim mənim səsimi eşitmir. Bəli, nə edim ki, məni dinləsinlər? Ha, kimdir o şəxs? Biz onu dinləmək istəyərik. Dostlar, sualı yazan əlini qaldırsaydı, onun səsini açardı. Bu kim yazıb? Biz onu dinləmək istəyərik. Şimdi tam olarak burada o kadar el kaldırılır ki. Çat bölmesine adını yazsın biz asla. Həmin şəxs nöqtə qoyub əslində ad yerinə. Ona görə... Aha, ola bilər. Nöqtə mi qoyub? Bəli, ama çatda yazsa biz onun səsini açarız. Çatda en azından yazsa, bu sualdan sonraki səsləndirək. Şəxs də çatda adını yazsın ki, o sualı mən səsləndirmişdim. Biz de ondan danışaq. Aha, şimdi mən növbət suala keçin. Aha. Fidan yazıb, yoxsa... Fidan xanım yazıb. Deyəsən, onda da o situasiya var. Onu Fidan xanımdan danışaq. Görək, Fidan xanım nə demək istəyir? Mehman İsayev yazıb. Mehman İsayev də bildirir ki, mən də belə vəziyyət var. Zaman... Biz bir bu məsələ ilə bağlı Mehman İsayevdən danışaq. Qoşqar müəllim, aça bilərik Mehman səsini. Sağ olun, öncəliklə hər kəs salamlayıram. Xoş gördük. Mən deməli, dərsdə bir neçə dəfə olur ki, bəlkə də bu uşaqlar digərləri də yaşayır. Məsələn, müəllimlər evə test verəndə adətən
Hansısa uşaq çıxır lövhənin qabağına, bunu o oxuyur, o səsləndirir cavabları. Daha sonra isə uşaqlar onu yoxlayır özlərində və müsbət mənfi işarələrini qoyurlar. Mən çıxıram, orada qulaq asmama problemlər çox olur. Daha sonra müəllim nə ilə bağlı daha doğrusu fikrimi soruşur, qalxıram ayağa fikrimi bildirməyə. Məsələn, mən fikrini dinlədiyim insan mən fikrimi dinləmir. Belə şeylər özəlliklə də məktəbdə, sinifdə çox baş verir. Aha, mən onu təşəkkür edirəm həqiqətən. Çox maraqlı bir məqama toxundun. İndi, səsin necə çıxır məsələn sən danışanda? Astadan mı çıxır, yüksək tondan mı danışırsan? Yəni, bu düzdür, çox yaxşı əlamət deyil, amma demək istəyərdim. Yəni, mən astadan çox da danışamıram, yüksəkdən danışıram biraz. Yüksəkdən danışıram. Bəlkə də çox sərt danışırsan deyə insanlara bəşə mənfi təsir göstər digər yoldaşlarına. Olur mu elə bir şey? Yəni, mən özümdə qeydə aldığıma görə mən çox sərt danışmam yoxdur o qədər də. Aha, məncə də. Sərtə ündürdən danışıram, amma əsəbi tonda filan yoxdur. Aha, gəl belə edək ya. Bu şəxslərlə xüsusilə, məsələn, sən onlara qulaq asırsan və sən onlara qulaq asmağını davam etdir. Bu başqa bir məsələ. Yəni, sırf onlar sənə qulaq asmır deyə, mən onlara qulaq asmayacağım cümləsini ifadə deməyək. Amma gəl özümüz üçün bir müzakirə aparaq. O şəxslərdən bir sual verək. Sual vermirsən o şəxslərə ki, məsələn, mənə niyə qulaq atmırsınız? Nə deyiblər? Heç sual vermənişəm. Vermirəm. Deyəndə verməyə utanmışam. Aha, məncə növbəti dəfə elə çıxışın ortasında, məsələn, danışırsan hər hansısa bir şeyi, danışığını dayandır və dayandır. Bəşdən danışan yerə danışığını dayandır, yaxşı mı? Danışığını dayandır, hiss edəcəksən ki, qarşı tərəfdə danışığını dayandıracaq. Özlərindən asılı olmadan. Və danışığını dayandırıb onların adını sadəcə səsləndir. İnsan adını eşidəndə, qarşı tərəf adını eşidəndə, o dəqiqə ona siqnal gedir və sənə doğru baxacaqlar. Və o zaman fikirlərini çatdırmağa çalış. Soruş ki, çox üzr istəyirəm. Ümid edirəm, sizə mani olmuruq. Belə bir fikir səsləndirə bilərsən ki, çox üzr istəyirəm, sizə mani olmaq istəmirəm, amma niyə məni dinləmirsiniz? Yaxşı mı? Mehman getdi deyəsən. Deyəsən, mehman bu cündən eşdi, getdi sual verməyə. O zaman mehman sualını verib qaydana gedər. Mən növbəti sualı səsləndirsəm olarmı? Qalır, təxminən. Təxminən bir neçə sualda səsləndirək. Çünki bundan sonra da təlimim olacaq. Aha, oldu. Buyurun. Deməli, növbəti sual belədir ki, bu sənətin həyatınıza ən böyük qatqısı nə olub? Bu sənətin ən böyük qatqısı nə olub? Natiqi deməkdir. Bu tədris prosesi baxımından. İndiyə qədər, demə olar ki, əksər sahələrdə olan şəxslərlə təlimlərim olub, yaşamaz olsa belə, əksər sahədə olan şəxslərlə fərdi təlimlərim olub. Məsələn, 40 yaşında da olub, 35 yaşında olan olub, 30 yaşında da olan olub, yəni fərqli sahələrdə olan və onların sahələrini öyrənmişəm. Məsələn, iqtisadiyyat sahəsindən gələn olub, hərbi sahədən gələn olub, müəllimlərdən çox olub, hətta artıq müəllimlərdən tələbələrimiz olub və onlardan öyrəndiyim onların sahəsi olub. Məsələn, mən onların işində işləmirəm, amma onlar qədər artıq o işdən məlumatım var. Niyə? Onlar mənə gəlib danışıblar çünki. Və belə-belə mənim artıq dünya görüşüm artmağa başlayıb. Mən həmişə demişəm ki, tələbələrdən daha çox şey öyrənirik. Mən bu sahəni seçməyimdə əsas məqsədlərdən biri də budur. Aydın düzər mənim. O zaman sonuncu sualı da səsləndirim. Sonuncu sualımız belədir ki, asosial insanlar cəmiyyətdə, sinifdə insanlarla ünsiyyət qurmaqdan çətinlik çəkirlər və ya çəkinirlər. Onlara tövsiyəniz nələr olar? Aha. Sosiallıqdan kənar olan uşaq, yəni şəxslər, xüsusilə bu bütün əksər cəmiyyətlərdə var bildiyim qədərilə və sosiallıqdan kənar uşaqlar deyək ki, introvertdə, yəni daxilinə yönəlik, daxilə istiqamətlənmiş şəxslərdir. Mən onlardan sadəcə bir şey istəyərdim. Onların planlılıq və nəsə etmək istəkləri daha çoxdur. Planlılıq qabiliyyətləri çoxdur. Çalışsınlar özlərinə bir plancısınlar və bir işin, məsələn, artıq bir işdən tutsunlar, yavaş-yavaş irəliləsinlər. Necə? Məsələn, sosiallıqdan kənardırlar və sosiallaşa bilmirlər. Xırda bir şeydən başlasınlar, öz işlərini qurmağa başlasınlar. Necə? Məsələn, kitab oxumaq istəyir adam.
kitab oxumağa marağı var və sosiallıqdan kənardır. Xırda-xırda başlasın kitabları oxumağa. Kitabları oxuduqdan sonra düşünsün ki, axı mənim bunu danışmaq üçün insanlara ehtiyacım var. Və geçsin artıq insan axtarsın ondan sonra. Əlində bir şey tutsun, sonra insan axtarsın. Bəzən sosiallıqdan kənar olan insanların ən böyük problemi nə olur? Özlərində bir şey olmur və utanırlar ki, məsələn, birdən mən kimləsə söhbət edərəm, ya az bilərəm, ya məsələn, düşüncəmi çatdıra bilmərəm, çünki danışmaq qabiliyyətim zəifdir, çox az danışıram deyə. Onun üçün əlində bir şey tutsun, məsələn, kompüterlə bağlı bir şey ola bilər, oyunla bağlı bir şey ola bilər, baxdığı bir kino ola bilər. Əlində artıq onu götürdükdən sonra, kinoya baxdıqdan sonra, kitabı oxuduqdan sonra, artıq ondan sonra gedib kimlənsə bölüşmək üçün şəxs axtara bilər. Çünki bir özgüvən gələcək ona. Amma həmin o kimlərə baxanda düşünsün ki, mən bunu kiməsə danışmaq üçün baxıram. Mən söz deyə bilərəm. Əlbəttə, əlbəttə. Mən bu əlimdəki kitabı oxuyub da bitirmişəm. Baxın, hansı kitab? Kimdən danışmaq deyiz? Əlasız. Kimdən danışırım? Zəfər. Zəfər bəy. Təşəkkür edirəm. 4-cü sinifdə oxuyursunuz? Yox. Yox, 4 yaş yazıq. Arxada 4 yaş, onun üçün. Yox, 3. 3-cü sinifdə oxuyuruz. Aha, kitab oxumağı sevirik. Mən aha. Aha. Biraz tərəddüd elədin elə bil. Biraz düşündün elə bil. Hətə. Çünki az sevirəm kitab oxumağı. Çox sevmək üçün sənə necə kömək ola bilərik? Müəllimlər sənə nə etməlidir ki, sən çoxlu kitab oxuyursun? Mən yəni bir dəfə kitab oxuyurdum, amma o kitabı yəni sıpağa kimi oxuyurdum. Olsun, sıpağa kimi oxu, yoxu başlayacaqsan, bir müddətdən sonra görəcəksən ki, o sıpağa gəlib doğuşanı keçdi. Deyirsən o ikəlindir. Sıpağa gəlib doğuşanı keçdi. O nağılını deyirəm. Aa, əla. Necə? Doğuşan tullan gedir, amma tısbağa yavaş-yavaş gedir və gəlib keçir. Yavaş-yavaş gedir, sonra da doğuşan təmbəldir deyə kökü yiyib yatır, tısbağa da onu keçir. Əla. Təşəkkür edirəm. Çox sağ ol, var olasan. Dostlar, hər birinizə təşəkkürümü bildirəm və son olaraq qısa bir hekayə ilə bitirmək istəyirəm. Darməlim, bəlkə sizdən bir xayişim var. Burada İmanova Günlar profilindən qoşulan 4 nəfər var, onlar israrla əllərini qaldırmışlar. Əgər dəstəkləyirsinizsə, onların nəsə bir sualı varsa onlardan soruşmaq. Və bir də yəni, bəlkə də bir yarım saat əlini qaldırıb Nərgiz Ağayev adında profil. Məncə orada... Bəlkə dinləyək. İmanova Günlar xanımın Zoom-u ilə qoşulan. Xanımlar 4 nəfər deyində 2 nəfər oldular. Qasçılar deyəsən. Və bir də Nərgiz Ağayeva yazılan profildən sonra. Nərgiz Ağayeva. Dostlar, bilirəm, həqiqətən çoxlu suallarınız var və çox da danışmaq istəyənlər və əl qaldırmaq istəyənlər var. Buradan görürəm. Həqiqətən də fikirlərinizi... Zəhsən xanım, siz də təsən çəkə bilərsiniz. Qoşqar müəllim, siz də. Mən salam verə bilərəm. Buyurun, buyurun. Mənim demək, məsəl üçün, bir dənə məktəbdə dostum var və dostum gəlir mən deyir ki, gəl koridora düşək aşağı. Mən də deyirəm ki, məsəl üçün, yox, dərslərim var, düşə bilmərəm. O da başlayır mənə qorxaq deməyə. Məsəl üçün, deyir ki, sən niyə gəlmirsən, qorxursan, bəs onda mən onunla nə deyirsək, qura bilərəm. Aha, çox qəşək, çox qəşək. Mənim də dostlarım belə deyir. Məsələn, hal-hazırda mənim ailəm gedib qonaq. Mən Bakıya gəlmişəm deyə, bizi qonaq çağırıblar. Ailəm qonaq gedib, mən evdəyim. Və mənə də hamı deyir ki, nə qədər təlim keçərsən sən. Bəsdir də, dur gəl bizlə də otur söhbət edə də. Mən də sizinlə ünsiyyət qurmaq daha maraqlıdır deyə gəlmişəm bura. Və bunu artıq şəxsə necə çatdırmaq olar? Şəxsə çatdırmaq olar ki, bax, mənim üçün burada dərs oxuyuruq, deyil mi? Dərs oxuyuruq.
Mənim üçün dərs oxumaq bu nəticəni verəcək. Bax, mən dərsimi oxuyacağam, nəticəmi əldə edəcəm, sonra mütləq ki, mənim bir boş vaxtım olacaq və onda mən sənə vaxtımı ayıracağım. Sənin məni anlamağını və mənə hörmət eləməyini istəyirəm. Çünki mən sənə bu cəhətdən hörmət edirəm və mən sənə anlayıram. Bilirəm, mən də istəyirəm ora düşmək, aşağıda düşüb gəzmək. Hamımız istəyirik, deyilmi? Hamımız əylənmək istəyirik, gəzmək istəyirik. Sadəcə, mən bu dəqiqə istəklərimi deyil də, hal-hazırda mənə xeyir verəcək bir şey etmək istəyirəm. Və mənə hörmət etsən, çox sevinirəm. Çünki mən sənin dost olmaq istəyirəm. Çox sağ olun. Buyurun. Əla. Bu, bayaqdan kitab yazırlar. Dostlar, Düşünmək adlı dünya, mənim sosial media hesablarımı da izləyə bilərsiniz. Instagramdan Zaurizm yazıb izləyə bilərsiniz. Facebookdan Zaur Cahangirov yazaraq izləyə bilərsiniz. Bir de Telegramdan natiqli yazdığınız zaman bizim təxminən bir 6500'lük bir kanalımız var. Başqa kanal yoxdur onsuz natiqli sahəsində. Natiqli və ünsiyyət bazarıqları kanalımızı izləyə bilərsiniz. Orada da daim olaraq maraqlı məlumatlar paylaşmağa çalışırıq. Və burada Fatimə xanım Firudinli var. 7A. Bayaqdan həqiqətən əlini qaldırıb saxlayıb orada. Onu da dinləyə olar mı? Fatimə xanım Firudinli. Firudinli Fatimə yazılıbdır dostlar. Aça bilərsiniz. Firudinli Fatimə. Dostlar. Salam, çok sağ olun, mənə söz verdiyinizə görə. Mən bir dənə maraqlı sualım var, həqiqətən çox maraqlı gəlir mənə. Sualımı səsləndirmək istəyirdim. İlk öncə özümü tanıdım, Qobuç Salih tam orta məktəbin 7 sinif şagirdi Firudinli Fatimə. Biz uşaqlar şanslıyıq ki, sizin kimi təlimçilər təlimlərdə iştirak edirik. Sosial şəbəkələrdən də maksimum dərəcədə faydalanırıq. İndi sualımı verim. Mənə maraqlı gələn məsələnin o üzüdür ki, sizin yaş qrupunuzdakı insanlar öz intellektual səviyyələrini bu dərəcəyə çatdırmaqda kimə və nəyə borcludurlar? Çünki sizin vaxtında sosial şəbəkələr olmayıb, YouTube olmayıb, Facebook olmayıb, məsələn, platformalar olmayıb, uşaqların inkişaf platforması. Amma indi bizim dövrümüzdə var deyə biz bunlardan faydalanırıq. Siz nədən faydalandınız? Kimə, nəyə borclusunuz bu sahədə? Geçen sualdır. Mən də əslində yaşım çox da deyil deyə. Mən, məsələn, yadımda da 7-ci sinifdə bir sınaq imtihanına getdim. Mən həqiqətən burada çox sevinirəm. Siz 7-ci sinifdə oxuyursunuz və öz fikirlərinizi çox rahat şəkildə gəlib 180 nəfər, 170 nəfərin arasında rahatlığını çatdırırsınız. Bu, önəmli bir şeydir. Mən 7-ci sinifdə oxuyanda bir dəfə sınaq imtihanına getmişdim. Və sınaq imtihanında heç nə yaza bilməyib, ağlayıb çıxdım. Fikirləşin ki, əlaçı bir uşaq və gəlib sınaq imtihanında həyəcandan heç nə yaza bilməyib çıxır. Çünki sınaq imtihanını görməmişdik biz. Binə qəsəbəsində iki dəfə sınaq imtihanı gəlmişdi onda. Yəni, biz də qəribə olmuşduq ki, gedib sınaq imtihanı, evdən güclə pul almışdıq ki, gedək sınaq imtihanına, siniflə yığılmışdıq, məsələn, 4 manat idi deyəsən. 4 manat verib sınaq imtihanına gedəcəyik, belə olacaq, elə olacaq. Yəni, aşağı siniflər üçün olmurdu, 9-10-11-ə olurdu həmişə sınaqlar. Və biz də getmişdik. Ondan sonra, məsələn, siz deyirsiniz ki, məsələn, necə olur ki, inkişaf eləyir? Hər insanın inkişaf üçün fərqli-fərqli meyarlar var. Məsələn, bugün siz bu formada inkişaf elətdirirsiniz. Məsələn, bizim əvvəlki nəsillər kitab vasitəsilə inkişaf elətdirib ancaq. Məsələn, biz ancaq bizə deyə bilər ki, bilik ancaq kitabdan öyrənərlər. Biz ancaq kitab oxumuşuq. Bir müddətdən sonra ayılmışıq ki, əslində kitablarla deyil də başqa-başqa üsullarla da biliyi öyrənmək olar. Sadəcə yaşayaraq, məsələn, nəsillərdən nəslə keçdikcə müxtəlif nəsillərimiz var da. İndi məsələn, müasir dövr sizin nəsil sürəti sevən bir nəsildir. Məsələn, bizdən sonra gələn bir nəsil var. Biz varıq, bizdən əvvəl insanlar var. Sürəti sevən. Artıq məsələn siz istəyirsiniz ki, hər şey çox tez olsun. Mən də beləyəm əslində müəyyən qədər. Çox tez olsun, çox tez çatım. Bəzən həqiqətən də bizdə səbir çatışmazlığı olur. Ona görə də artıq qalaq-qalaq kitabları oxumaq deyil də, qalaq-qalaq kitabların qısa hissələrini oxumaq bizə daha maraqlıdır. Və bununla bağlı mən tövsiyə edərdim ki, kitabların qısaldılmış kitabları da oxuya bilərsiniz. Yəni, bu da var. Artıq müxtəlif platformalar var ki, qısaldılmış kitabları tövsiyə edirlər.
minnettarım. Ve her birinizi teşekkür ederim. Ve hem Cəfər müəllimə, hem Qoşqar müəllimə minnettarım. Həqiqətən çok güzel idi, çok hoşuma geldi. Mən açığı Teen Network'i daim olarak izleyirəm ve baxıram ki, ne deyirlər, ne cürdür, vəziyyət necədir, neyə diqqət edilir burada ve bu platforma, xüsusilə bu şagirdlərlə bağlı platforma yaradılanda bizim şagird dostlarımız var, onlara da orada işarə eləmişdim ki, siz də gedin qeydiyyatdan keçin. Hətta bildiyim qədərilə İbrahim də sizin idarə heyətindədir, bildiyim qədərilə şagirdlərin idarəsindədir. Bəli, İbrahim də bugün təlimdəydi. Bilmem, buradadır mı İbrahim? İbrahim buradayıq mı? İbrahim Həsənli, bəli. İbrahim Həsənli bugün mənim Binəqədi Gənclər evində olan təlimində də iştirak elədi. Şəkil də çəkdirmişdi hətta. Dedim ki, mən sizin fanatınızam, mən özüm şəkil çəkdirdim İbrahimlə. Və həqiqətən də bugün hətta bizim məsələn 6-cı, 7-ci sinifdə oxuyan tanış vaxtı ilə məsələn 2 il bundan öncə tələbələrimiz var ki, bugün 6-cı, 7-ci sinifdə oxuyurlar. Onların belə uğurları bugün daimi olaraq bizi sevindirir. Və biz də çalışırıq ki, bir tələbə olaraq, ömür boyu qalacağımız tələbə olaraq insanlığa xeyir verək və gözəl mesajlar çatdıraq. Sizdən də bunu istəyirəm dostlar. Xüsusilə 1 saat 15 dəqiqədir məni dinlədiyiniz üçün, mənə rəng qatdığınız üçün, mənimlə olduğunuz üçün və dəyər qatdığınız üçün minnətdarım. Var olasınız və nə suallarınız da olsa mənə sosial mediyadan yaza bilərsiniz. Yaxşı mı? Yəni, bəziləriniz bəlkə xətrinə dəyər ki, mənə söz verin. Əslində bir nəfər şəxs maraqlı bir taktika edib, bir şəxsdən sual yazdı və məncə bu elə yekun sual olaraq maraqlı ola bilər. İstəyirsiniz, mən onu deyim icazənizə. Fidan Almaslı belə bir sual yazıb ki, mən belə başa düşdüm ki, bal qədər dəyərli və şirin məhsul əldə etmək üçün çox çalışmaq, əziyyət çəkmək lazımdır. Amma balın süni olanını da yaradırlar. Elə olubmu ki, sizin çox əziyyət çəkib əldə etdiyiniz nə isə başqa biri rahatlıqla və əziyyətsiz əldə etsin. Bu anı necə, nə hisslər keçirmişsiniz və bu prosesi necə idarə etmişsiniz? Məsələn, 6-cı sinifdə oxuyanda Türk liseyinə vermişdim və həqiqətən həddən çox ağlamışdım həmin gün, yadımdadır. Gözəl balla da daxil olmuşdum liseyə, sadəcə maddi duruma görə həmin liseydə oxuya bilmədim və həmin dövrdə başqa mənim tanışlarım orada oxudu və fərqli versiyada daxil oldular, sonra nəticə olaraq da yaxşı nəticələr əldə elədilər. Amma bu günə qədər təhsil həyatımda bir 6-cı sinifdə liseyə daxil olmadığım üçün üzülmüşdüm. Bir də 11-ci sinifi bitirəndə, universitetə daxil olanda hüquq fakültəsinə daxil ola bilmədiyim üçün pis olmuşdum. Hər ikisindən sonra həyat mənə bir şey öyrətdi. 6-cı sinifdə daxil ola bilmədim həmin liseyə. Sonra başqa bir kursa, keyfiyyətli bir kursa daxil oldum və o kurs mənim həyatımda çox xeyir verdi və onların sayəsində mən təxminən yüksək bir bal yığdım, 670 bal yığmışdım. Ondan sonra isə universitetə daxil oldum, hüquq fakültəsinə daxil ola bilmədiyim üçün, öz ixtisasımla çox da əlaqəmi görmədiyim üçün biraz, elə düşündüm birinci. Başladım şəxsi inkişafa meyillənməyə, birinci kursa kifayət qədər şəxsi inkişaf kitabları oxudum və bugün məsələn açığı məni dəvət eləmələrinin, bugün burada çıxış etməyimin səbəblərindən biri də əslində özümü axtarmaq üçün bir səbəb tapmağım idi. Bəlkə də hüquq fakültəsinə daxil olsaydım, bugün hələ də qayda qanun öyrənirdim. Amma bugün sevdiyim bir sahədəyəm, özümü tapmışam və bu mənə çox xoşdur. Və artıq, məsələn, universitetə gedəndə də, hər hansı bir yerə gedəndə də, nə isə oxumaq istəyəndə də öz istədiklərimi oxuyuram. Bu çox sevindirici bir haldır. Ona görə də başımıza gələn hər hansısa bir hadisə bizim üçün sadəcə bir fürsətin açarıdır. Növbəti fürsəti gətirən bir açar. Belə. Çox təşəkkür edirik. Çox sağ olun, çox təşəkkür edirik. Əziz şagirdlər, biz sizin hamınıza söz verə bilmədiyimiz üçün üzrlü sayın bizi. Oradan əl qaldıran dostlarımız var, 17 nəfər. Amma suallarınızı bizə WhatsApp-dan yazın, Instagram-dan, Facebook-dan. Yəni Instagram-dan da yaza bilərlər, Qoşqar müəllim. Elə yeri gəlmişkən qeyd edək ki, bizim Instagram-dan da izləyə bilərsiniz. Zəhra xanım Instagram səhifəsini paylaşacaq chatda. Siz oradan əldə edə bilərsiniz. Zahar müəllim sizə bir daha dərin təşəkkürümüzü bildiririk. Və sizi dinlədikcə və uşaqların üzündəki təbəssümü görüncə, deməli,
mənim ağlıma bir hadisə düşdü. Bir gün mənim bacımın bir uşağı Emilia məndən bir sual soruşdu ki, günəş nədir və günəş barəsində mənə bir hekayə danışa bilərsənmi? Sözün açığı, günəş barədə heç bir hekayə bilmirdi. Ama özümdən nələrsə o anda düşünməyə çalışdım və belə bir hekayə yarandı. Biri vardı, biri yoxdu, insanlar vardı, günəş isə yox. Əslində, hamısı vardı. Sadəcə, insanlar günəşi axtarırdılar. Onlara günəşin harada olduğu maraqlıydı. Buna görə onlar axtarışa çıxmışlar. Bir gün qəlbdən bir səs eşidilir. Ən böyük günəş sən özünsən. Sənsən işıq saçan, aydınladan. Budur sənin misiyan. Bunu eşidən bir də eşitmək, həqiqətən günəş olduğuna əmin olmaq istəyir. Bunun üçün əlini qəlbinə qoyur. Yenə eyni səs gəlir. Sənsən işıq saçan, aydınladan. Budur sənin misiyan. O gündən sonra o günəş kimi parlamağa başlayır. Bilikli ilə parlamaq istəyən, bilik ilə parlayan əziz dostlar. Həqiqətən siz əlinizi ürəyinizə əminliklə qoyaraq özünüzə deyə bilərsiniz. Mənəm işıq saçan, aydınladan. Budur mənim misiyam. Təşəkkür edirik dostlar. Və Zahir müəllim sizə də xüsusi minnətdarlığımızı bildiririk. Ümid edirəm ki, növbəti görüşlərdə də görüşərik. Var olasınız. Sağ olun, salamat qalın. Sağ olun.